kiminin dünanı qəbirsiz qalıb, kiminin çotanı dəmirsiz qalıb, çörükçü babası kömürsüz qalıb, xəmrəsi urvası xəmirsiz qalıb, dünya düzəlmir ki, düzəlmir baba, gedir yal davası, sümük davası, gedir burhaburla şəfik davası, gedir milyonçunun qəfik davası, dünya düzəlmir ki, düzəlmir. Baba, mənəm deyənlərə məni görünmür, əli tətikdələr özü hədəfdə, azmış ağılların çəni görünmür, itmiş, itirilmiş başlar kələfdə, dünya düzəlmir ki, düzəlmir baba.